Tamam. Bir gün muayeneden kesmiş. Ha, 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 ha. Aa. Sen deri zahmet olmasın. Evet. Umarım. Nəqliyyat vasitəsinə konstruksiya dəyişikliyinin edilməsi, avtomobilin sürücülük vəsiqəsi olmadan idarə edilməsi və digər hallarla bağlı da yol patrul xidməti əməkdaşları tərəfindən qanuna müvafiq qaydada tədbirlər görüldü. Sürücülərə bir daha izah edildi ki, bu kimi tədbirlərin keçirilməsində məqsəd onların və digər hərəkət iştirakçılarının təhlükəsizliyinin təmin olunması, baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınmasıdır. Thank you.